Azərbaycanlı, Türkiyədə yaşayan aktrisa Məlahət Abbasovanın da sosial şəbəkədə paylaşımı maraqla qarşılanıb. Türkiyədə İblis tamaşasının səhnələşdirilməsində əməyi olan aktrisa baş rol qəhrəmanları ilə izləyicilərini tanış eləyib. İblisin məşqindəyik, indi ara verdik. Ezgi Sümeryolcu, mənim asistanım, Vasifi oynayan, bir də Rana'yı oynayan aktrisamız, tanıyorsunuzdur onları da yəqin ki. Orada da çox dəyərli aktyorlarımız var. Söyleyin de bir şeyler. Bakü'ye selamlar. Geliyoruz. Bizi bekleyin. Azerbaycan, seviyoruz sizi. Bakü, Azerbaycan. Çok seviyorum. İhtiyar Şeyh'i oynuyor. İblis oynayan aktörümüz. Merhaba. Geleceğiz Bakü'ye. Merhaba İbni Yemin'den. Bakü'de görüşmek üzere. Hoş geldin. Sağ olun.